Öten gün saat 19 radelerinde metronun olduğu stansiyasında sernişin stansiya yoluna düşüp bu barədə Doğru Xəbər Azərbaycan kanalına Bakı Metropolitenindən bildirilib. Dərhal təmas relsindən yüksək gərginlik çıxarılıb, təcili və təxirə salınmaz tibbi yardım briqadası dəvət olunub. Sərnişin stansiya yolundan çıxarılıb, təmas relsinə yüksək gərginlik verilərək qatar yola salınıb. Qeyd olunub ki, hadisə ilə bağlı intervaldan əlavə 24 dəqiqə yubanma yaranıb. Xatırladaq ki, ötən gün metronun 28 may stansiyasında təxminən 50-55 yaşlarında olan bir kişi stansiya yoluna düşüb. Sərnişinin stansiya yolundan çıxarılması üçün əməliyyat planı həyata keçirilsə də, o həyatını itirib. Hadisəyə görə metroda qatarların hərəkətində 17 dəqiqə yubanma olub. Bakı Metropolitenindən bildirilib ki, qatar yoluna düşən sərnişin təcili və təxirə salınmaz tibbi briqada tərəfindən xəstəxanaya təxliyə edilib. Xətlər üzrə intervallar bərpa olunub. Təbibdən sorğumuza cavab olaraq bildirildi ki, xəsarət alan şəxs sağ aşağı ətrafın amputasiyası diaqnozu ilə kliniki tibbi mərkəzə hospitalizasiya olunub.